Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhəri tam mərkəz, tam mərkəzdə. 2 nömrə, sağ tərəf 2 nömrəli və 9 nömrəli məktəb, sol tərəf Təzə Bazar. Məktəbin də qarşısı Köhnə Bazar. Deməli, 12 mərtəbəli binanın 9-cu mərtəbəsi. Ümumi sahəsi 84 kvadratdır, çıxarışlıdır, ipotekaya yararlıdır, 3 otaqdır, tam təmirlidir. Satış qiyməti 136 min manat. Real alıcı evə baxandan sonra qiymətdə razılaşma olacaq. Deməli, qonaq otağıdır, qonaq otağının qəşəng genişliyini görürsünüz. Təmiri əladır, yüksək səviyyədə təmir olunubdur. Yerləşməyi çox gözəl bir yerdir, mərkəz yeridir. Deməli, qonaq otağından keçirik, burada bizim mətbəx hissəsidir. 2 otaqlı, 3 otağa düzəlmə olduğu üçün proyekti bu formadadır. İçində bəzi məsələn mətbəx mebelidir, kombisidir, bunlar qalacaq, bu əşyalar qalacaq. Kvadratı əladır, qiyməti əladır, proyekti çox gözəldir. Yəni bu üçün bazarda bu qiymətə 70-75 kvadrat ev ala bilərsiniz. Amma gördüyünüz mənziliniz 3 otaqdır və 84 kvadratdır və satış qiyməti 136 min manat. Mənzilimizin bir yataq otağı belə dekor, mebel yığılıb bura. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Və bizim bu uşaq yataq otağımız və qeyd edim ki, mənzilimizin sanuzelləri ayrı-ayrıdır, təmiri də yaxşıdır. Hamam otağı, sanuzel. Çəmş pulları. Dəyərli izləyicilər, evlə bağlı əlavə sual olarsa, baxmaq istəsəniz, aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləməlisiniz.